Hər vaxtınız xeyir, Real'dasınız. Real sizə Türkiyənin Adana şəhərindən xəbər verir. Xəbər verdiyimiz kimi, fevral ayının 6-sında Türkiyədə baş vermiş güclü zəlzələdən sonra Azərbaycan qardaş ölkəyə öz dəstəyini göstərməyə də davam edir. Və bugün səhər saatlarında Bakı Beynəlxalq Havalimanından aviyə qalxan Azərbaycana məxsus kargo təyyarəsi hazırda Türkiyənin Adana havalimanındadır və həmin bu təyyarənin içərisində 200 ədəd çadır və 183 ədəd qızdırıcı var və həmin bu humanitar yardım arxada gördüyünüz tırlara yerləşdirilir və həmin tırlar vasitəsilə Türkiyənin zəlzələ bölgəsinə göndəriləcək bu yardımlar Kahramanmaraş, Hatay, Gaziantep bölgələrinə göndəriləcək. İndiki vəziyyətdə çadırlar və qızdırıcılar xilas edilmiş, dağıntılar altından xilas edilmiş vətəndaşlar üçün çox əhəmiyyət kəsb eləyir. Çünki onlar həmin dağıntılar altından çıxandan sonra mobil səhra xəstəxanalarına yerləşdirilməlidirlər. Təcili ilkin tibbi yardım onlara göstərilməsi üçün. Və Adana Havalimanında da, biz Havalimanının içərisində də şahidi olduq. Azərbaycanın Fövqəladə Hallar Nazirinin əməkdaşları, dünyanın müxtəlif yerlərindən gələn xilas edicilər, biz orada Amerika xilas edicilərini də gördük, Avropa İttifaqının da xilas edicilərini gördük. Onların hamısı Türkiyədə baş vermiş zəlzələdə daha da böyük fəlakətlərin qarşısını almaq üçün buradadılar. Və mən indi yaxınlaşacağım Fövqəladə Hallar Nazirinin şöbə rəisinin yanına, Elvin Ağayevin yanına və bu məlumatları daha ətraflı bizə o çatdıracaq. Elvin mənim hər vaxtınız xeyir olsun, yorulmayasınız, zəlzələ baş verən ilk gündən etibarən siz buradasınız öz komandanızla birlikdə. Bizə zəhmət olmasa bugünkü bu yardımla bağlı məlumat verərdiniz. Deməli, zəlzələ baş verən gündən davamlı olaraq yardımlar göndərilir qardaş Türkiyəyə. Bugün növbəti yardımla dolu təyyarəmiz hal-hazırda boşalmaqdadır. Deməli, 200 çadır, 100-dən çox sobadır. Axtarış, xilas etmə işlərinin təşkil üçün avadanlıqlar və qurğular və digər ləvazimatlar vardır. Axtarış xilas etmə əməliyyatları necə gedir hazırda zəlzələ bölgəsində? Nə qədər komandamız çalışır orada? Hal-hazırda 695 nəfərlik xilas etmə heyəti növbəli şəkildə 24 saat axtarış xilas etmə işlərini təşkil eləməkdədir və gündəlik məlumatlar verilir nə qədər canlı insanların xilas olunması haqqında. Bu humanitar yardımlar ən çox hansı əraziyə göndərilir? Yəni, ən çox zəlzələnin fəsadları hansı ərazidə hiss olunur? Qeyd edeyim ki, bizim xilas etmə əməliyyatları təşkil olunur Kahramanmaraş şəhərində və bu avadanlıqlar yüklənib ora gedəcək. Çox sağ olun, təşəkkür edirəm Elvin müəllim. Bəli, qeyd edim ki, müsahibim Elvin Ağayev idi, Fövqəladə Hallar Nazirliyinin şöbə rəisi və o bizə bu humanitar yardımla bağlı ən son məlumatları çatdırdı və biz də təxminən artıq bu humanitar yardımlar bu tırlara yükləndikdən sonra təxminən bir saat vaxt ərzində Fövqəladə Hallar Nazirliyinin bu humanitar yardımları ilə birlikdə Kahramanmaraşa gedəcəyik. Kahramanmaraş fevralın 6-sında baş vermiş zəlzələdən sonra ən çox əziyyət çəkən bölgələrdən biridir və deyərdim birincisidir. Orada hazırda da dağıntılar altında qalan insanlar var və biz ümid edirik ki, onların hamısı oradan sağ olaraq çıxarılacaq və qeyd edim ki, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Fövqəladə Hallar Nazirliyinin daha bir mobil səhra hospitalı və digər vasitələrdən ibarət humanitar yardımları da Türkiyəyə yola salınacaq və Türkiyədə zəlzələ fəsadları aradan qaldırılana qədər Azərbaycan tərəfindən qardaş ölkəyə yardımlar davam eləyəcək. Siz Realı izləməkdə davam eləyin, çünki biz prosesləri sizə canlı şəkildə çatdıracağıq. Odur ki, Realda qalın.